Xırdalan şəhərinin mərkəzində, Ekopark yaşayış kompleksində möhtəşəm təmirli, ideal bir mənzil təqdim edirəm sizlərə. Təqdimata başladıq mənzilimizin giriş hissəsindən. Görürsünüz, gözəl bir dəhliz hissəsi var, işıqlı, səliqəli. Buradan daxil olduq qonaq otağına. Bu şəkildə qonaq otağıdır. 66 kvadrat metrdən ibarətdir. Tam yaşayışlı, kupçalı binada yerləşir. Kupça hazır əldədir. Bütün kommunallar fasiləsiz olaraq verilir. Bu hissədə mətbəx hissəsi nəzərdə tutulub və mətbəx mebeli yığılıb. Metlaq olan hissələr isti döşəmədir. Əla təklifdir. Xırdalan şəhərinin mərkəzində yerləşir. İdeal bir kompleksdə. Gözəl, geniş, səliqəli qonaq otaq və mətbəx sizlərə təqdim etdim. Binanın lifti var. 6 mərtəbədən ibarətdir. Mənzil yerləşir 3-cü mərtəbədə. Qeyd etdiyim kimi tam yaşayışlı bir binadır. Mənzilin istilik sistemi kombi sistemidir. Burada eyvanı var. Belə gözəl səliqəli eyvanı var. Qaz sayğacı quraşdırılıb. Tam mərkəzdə yerləşir. Davam edirik. Daha bir yataq otağını təqdim edəcəm sizlərə. Geniş, işıqlı, belə bir gözəl yataq otağı. Bütün otaqların pəncərəsi var, dəyərli izləyicilər. 66 kvadrat metrdən ibarətdir. Əla bir qiymətə təklif olunur bugünkü gündə. Mərkəzdə yerləşir, kupçalıdır, kupçası hazır, əldədir. Sanuzel və hamam otağı. Bütün aksesuarlar təchiz olunub, ideal şəkildə. Kupçalı 3 otağa düzəlmə, belə bir gözəl, səliqəli mənzil təqdim etdim sizlərə. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Binanın geniş həyət hissəsi var, səliqəli şəkildə. Uşaqların istirahət etməyi üçün gözəl bir şərait qurulub. Futbol meydançasına qədər hər bir şey nəzərdə tutulub. Dəyərli izləyicilər, ətraflı məlumat almaq üçün YouTube kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram və TikTok'dan izləməyi unutmayın. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz. Əgər sizin də satışda əmlakınız varsa, buyurun əlaqə saxlayın. Biz sizə onların qısa zaman ərzində satılmasına köməkliyi göstərək.